Xoş gördük hər biriniz, əziz dostlar. Uzun müddət idi görüşmürdük, çünki bilirsiniz ki, ölkəmizdə parlament seçkiləridir. Çox ciddi və məsuliyyətli bir seçki dövrüdür. Hər bir namizəd, hər bir namizədin fəalları çalışırlar ki, bu seçkidə daha ciddi, daha diqqət çəkən kampaniya aparsın, eyni zamanda seçkilərin etimadını qazanaraq parlamentdə təmsil olunsunlar. Özünüz yaxşı bilirsiniz ki, bu parlament seçkiləri sözün həqiqi mənasında fəallığı ilə çox fərqlənir. Namizədlərin sayından tutmuş, ölkəmizdə seçkiləri müşahidə etməyə gələcək beynəlxalq müşahidəçilərə qədər say baxımından çox üstünlük müşahidə olunmaqdadır və bunu sizin hər biriniz görürsünüz, müşahidə edirsiniz. Amma dəyişməyən bir fakt var. Çox təəssüflər olsun ki, seçkilərə bir neçə gün qalmış, artıq seçkilərdə fəallıq göstərəcək insanlara qarşı təhqir kampaniyasına, təbliğatına start verilir. Əlbəttə ki, bələdiyyə seçkilərinin təcrübəsindən görmüşük ki, xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Milli Şuranın tərəfdarları, Əli Kərimlinin trolları, Meydan TV, Mikroskop TV, Azadlıq qəzetinin televiziyası, Azadlıq radiosu və digərləri valideynləri, müəllimləri təhqir etməklə onları seçkidən çəkindirməyə çalışırlar. Məhz bu videonu mən müəllimlərimizə və xüsusilə də valideynlərimizə və xanımlarımıza müraciət edərək hazırlayıram. Hörmətli müəllimlərimiz, siz daim Azərbaycan dövlətinin keşiyində olursunuz. Elə siz müəllimlərin sayəsində 1993-cü ildə bu dövlətin məhv olmasının qarşısını almışsınız. Məsələ bu günləri siz müəllimləri təhqir etdirən, sizə qarşı bir səlib yürüşü təşkil edən Əli Kərimlidən xilas etmişsiniz bu dövləti və Heydər Əliyevə etibar etmişsiniz. Bax, Heydər Əliyevin sayəsində, yəni sizin vasitəçiliyinizlə bugün Azərbaycanda sabitlik var, bugün Azərbaycanda sakitçilik var, bugün Azərbaycanda inkişaf var. Bugün Azərbaycanda hər kəs rahat evində yatır, uşağını məktəbə, bağçaya aparır. Məhz siz müəllimlərin sayəsində olub bu. Ancaq çox təəssüflər olsun ki, bugün Əli Kərimli kimilər sizləri təhqir edirlər. Sizləri təhqir obyektinə çevirib öz trollarının ən xain əməllərinin əsas hədəfinə çevirirlər. Mən sizə müraciət edirəm, əziz müəllimlər, heç həvəsdən düşməyin. Siz biləsiniz ki, bizim xaricdə düşmənlərimiz ermənilərdirsə, Azərbaycanın içərisində Əli Kərimli kimi onları müdafiə edən Meydan TV, Azadlıq qəzeti və digərləri kimilər antimilli ünsürlərdirlər. Onların əsas məqsədi Azərbaycanın demokratikləşməsi deyil. Onların əsas məqsədi bizlərin hüquqlarının müdafiəsi deyil. Onların əsas məqsədi, bax, bizim bu sabitliyimizi, sakitliyimizi əlimizdən almaqdır. Onlar elə bizim ölkəni Suriyanın gününə, Liviyanın gününə, eləcə də bugün də rahatlıq tapmayan Ukraynanın vəziyyətinə salmaq istəyirlər. Əgər Əli Kərimlinin məqsədi Azərbaycana demokratiya gətirmək, Azərbaycan gənclərinin hüquqlarını müdafiə etməkdirsə, ona sual ünvanlamaq lazımdır ki, Əli Kərimli, belə sən canfəşanlıq edirsənsə, belə Azərbaycan gənclərinin həyatını düşünürsənsə, niyə sənin oğlun Amerika Birləşmiş Ştatlarında hər gün kafedə, barda, eş, işrət məclislərindədir? Sənin böyük qızın gedir Britaniyada təhsil alır, balaca oğlun Londonda ən bahalı kollecdə oxuyur, həyat yoldaşın isə Londonda butiklərin sahibidir. Hər gün Bakı London yolundadırlar onlar. Nəyin hesabınadır bütün bunlar? Özün 2-3 can güdənlə gəzirsən, yeni-yeni maşınlarla gəzirsən, 5 mərtəbəli villada yaşayırsan. Bütün bunlar nəyin hesabınadır? Axı sən işləmirsən. Rəsmi olaraq sən 2000-ci ildən sonra sənin ümumiyyətlə əmək kitabçanda bir iş yeri də yazılmayır. Sən nəyin hesabına dolanırsan? Əziz müəllimələr, əziz valideynlər, bax, bu sualı ünvanlamaq lazımdır ona. Siz biləsiniz ki, onun məqsədi burada sizləri təhqir etdirib, xaricdəki ailəsinin, övladlarının yaxşı həyat şəraitini təmin etməkdir. Hörmətli valideynlərimiz, hörmətli müəllimlərimiz, siz biləsiniz ki, biz mübarizəni Əli Kərimli kimi, Meydan TV kimi xırda antimilli ünsürlərə aparmırıq. Biz onları maşa kimi əlində tutmuş böyük güclərlə aparırıq. O gözə görünməyən erməni lobbisindən aparırıq. Ona görə heç həvəsdən düşməyin.
Seçki aktivliyini heç bir halda aşağı salmayın. Seçkidə aktiv iştirak edin. Seçici hüququnuzu təmin edin. Seçmək hüququ sizin təbii hüququnuzdur. Bu, konstitusiyada da və digər qanunlarımızda da təsbit olunub. Gedin səs vermə məntəqələrinə kütləvi şəkildə, heç kəs sizə söz deyə bilməz. Kütləvi şəkildə səs vermədə iştirak edin, istədiyiniz namizədi də seçin. Bu, sizin təbii seçim hüququnuzdur. Heç bir halda Əli Kərimli kimi, Cəmil Həsənli kimi, Sevinc Osman qızı kimi, Qənimət Zahid kimi antiminli ünsürlərə qulaq asmayın. Bir anlıq düşünün, Əli Kərimlinin ailəsi xaricdə kef içindədir. Arif Hacılının oğlanları xaricdədir. İsa Qəmbərin oğlu xaricdədir. Sevinc Osman qızı Amerika Birləşmiş Ştatlarındadır. Qənimət Zahid Fransadadır. Cəmil Həsənli Amerikadadır. Cəmil Həsənlinin qızı belə Londondadır. İndi düşünün, onlar sizin hüquqlarınızı mı qoruyurlar? Onlar bizim gələcəyimiz uğrunda mı mübarizə aparırlar? Xeyr, əsla. Bax, onlar hər zaman bu suallardan qaçırlar. Onlar heç bir halda cavab tapa bilmirlər ki, nəyin uğrunda mübarizə aparırlar? Əgər Əli Kərimini bizim ölkəmizin gənclərinin yaşayışı, hüquqları, gələcəyi düşündürsəydi, onları boş yerinə həbsxanalara atdırmazdı. Əziz gənclər, sizə də müraciət edirəm. Əli Kərimlinin bu cür oyunlarına getməyin. Heç kəsi təhqir etməyin. Mən buradan o təhqir olunma hədəfində olan valideynlərin, müəllimlərin, xanımların yaxınlarına müraciət edirəm. Sizlər də aktiv olun. Əgər görsəniz ki, Əli Kərimlinin tərəfdarları, onun trolları, Meydan TV, Azadlıq qəzeti, hansısa bir qurum, hansısa bir media orqanı sizin yaxınlarınızın videosunu çəkir və sosial şəbəkəyə yerləşdirib təhqir etdirmək istəyirsə, bu günə qədər olanlar kimi. Siz də Əli Kərimlinin, Sevinc Osman qızının, onların ailə üzvlərinin, yaxınlarının şəkillərini, videolarını qoyun sosial şəbəkələrə və təhqir edin. Onlar bir anlığa da olsun təsəvvür etsinlər ki, yaxınlarının sosial şəbəkədə təhqir olunması nə deməkdir? Mən bütün gənclərə, bütün valideynlərə, bütün müəllimələrə müraciət edirəm. Hər biriniz aktiv olun. Heç bir halda geri çəkilməyin. Əli Kərimli kimilərin təhdidlərindən qorxmayın. O, dünənləri də Osman qızının canlı efirində müəllimləri, valideynləri təhqir etməyə çağırış etdi. Düşünün ki, bu baş verəcək. Ona qarşı mübarizə aparmalıyıq. Bu seçki bizim hər birimizin taleyimizdə yazılmış ən böyük mübarizədir. Biz mübarizəni Əli Kərimli ilə, Meydan TV ilə aparmırıq. Biz mübarizəni bir daha qeyd edirəm. Onları maşa kimi əlində saxlamış erməni lobbisi ilə aparırıq. Azərbaycan əleyhinə qruplaşma yaratmış qüvvələrlə aparırıq. Ona görə heç nədən çəkinməyin, heç nədən qorxmayın. Hər birinizin telefonu da var, hər birinizin kamerası da var. Sizi çəkən, sizi təhqir etməyə çalışan o müxalifətçiləri siz də çəkin. O jurnalistlərin şəkillərini çəkin, yerləşdirin sosial şəbəkələrə, elə göndərin mənim kanalıma, mənim mailıma göndərin. Zəhmət olmasa, mən onların hər birini burada qeyd edəcəm, yazacam. Göndərin ki, biz də onları təhqir edək. Biz də onların şəkillərini sosial şəbəkəyə yerləşdirib, onlara bir təhqir kampaniyası həyata keçirək və bir daha onlar siz valideynlərə, siz müəllimlərə, siz gənclərə qarşı təhqir kampaniyası həyata keçirməsinlər. Bu işdə hər birinizə uğurlar arzulayıram. Heç bir əməl, heç bir təhqir kampaniyasından, heç bir əməldən usanmayın, qorxmayın. Bir də xahişim ondan ibarətdir ki, hörmətli valideynlər, hörmətli müəllimələr, ümumiyyətlə bizim seçicilərimiz kamera görərkən kameradan qaçmayın. Onlara da bax bu lazımdır ki, siz kameralar qarşısında üzünüzü gizlədəsiniz, özünüzü günahkar kimi aparasınız. Sizin hər biriniz fədakarsınız. Sizin hər biriniz seçkilərdə seçim hüququnu reallaşdırmaq üçün mübarizə atılmış bir mübarizlərsiniz. Siz bunu yaddan çıxartmayın. Kameralardan da qorxmayın. Sizi çəkən o jurnalistə elə cavab verin ki, o bir daha özündə cəsarət tapıb sizi çəkməsin. Siz biləsiniz ki, Azərbaycan dövləti hüquqi dövlətdir, sizin hər birinizin hüquqlarını qoruyur. Əgər görsəniz ki, sizi onlar təhqir etməyə çalışırlar, sizin şəklinizi, videonuzu çəkməyə hazırlaşırlar, bununla bağlı kütləvi informasiya vasitələri haqqında xüsusi qanun da var, maddə də var, cinayət məcəlləsində də maddələr var ki, sizin hüquqlarınızı qoruyur. Mən hətta təklif edərdim ki, müəllimlərimiz, valideynlərimiz, seçicilərimiz təhqir olunma təhlükəsi ilə yaşayan insanlarımız
bu dəqiqə Azərbaycan xalqının hər bir üzvü Əli Kərimlinin təhqir kampaniyasının hədəfinə çevrilmə təhlükəsi ilə yaşayır. Hər biriniz kütləvi şəkildə hüquq mühafizə orqanlarına şikayət edək. Bu şikayətimizi isə onunla əsaslandıraq ki, bu insanlar bizim şəkillərimizi, videolarımızı çəkib, sosial şəbəkələrdə yerləşdirib təhqir edirlər. Aktiv olaq hər birimiz. Bu həyat bir mübarizədir. Biz öz həyatımız uğrunda, bu sakitliyi, bu sabitliyi, gələcəyimiz uğrunda mübarizə aparmasaq, bax, Əli Kərimli kimi, Meydan TV kimi, Osman Qızı kimi, Qənimət kimi, Cəmil kimilər bizim bu sabitliyimizi, sakit gələcəyimizi əlimizdən alacaqlar. Onlar üçün fərqi yoxdur, bir daha qeyd edirəm. Onlar xaricdə özləri üçün rahat həyat təmin ediblər. Biz isə bu ölkədə Suriya və Liviya günündə yaşamaq istəmirik. Övladlarımızın gələcəyini təmin etməyə çalışırıq. Sağ olun dostlar, hələlik.